Fransa Senatında qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasının zəruriliyinə dair qətnamə layihəsinin qəbul olunması ciddi təəssüf doğurur. Bu sənəd beynəlxalq hüquq normaları, Birləşmiş Millətlər Təşkilatı Nizamnaməsi və Təhlükəsizlik Şurasının müvafiq qətnamələrinin kobudcasına pozulması ilə yanaşı, Fransanın istər Minsk qrupunun həmsədr ölkəsi, istərsə də BMT Təhlükəsizlik Şurasının daimi üzvü kimi obyektiv fəaliyyətini ciddi şübhə altına alır. İqtisadçı alim Elşad Məmmədov bu məsələnin iqtisadi tərəflərinə diqqət çəkib. Biz mütləq şəkildə burada yanaşmada dəqiq təhlil aparmalıyıq. Sırf iqtisadi cəhətdən və bölgədəki nüfuz baxımından, bütövlükdə nüfuzdan söhbət gedir burada. Azərbaycanla Ermənistan şübhəsiz ki, müqayisə belə oluna bilməz. Digər tərəfdən biz Azərbaycanla Fransa arasındakı ilə ticarət dövriyyəsinə nəzər salsaq və eyni zamanda müqayisəli təhlil aparsaq, potensial imkanlarla bağlı, o cümlədən Ermənistanla Azərbaycan arasında görərik ki, Azərbaycanla əməkdaşlıq Cənubi Qafqazda möhkəmlənmək nöqteyi nəzərdən şübhəsiz ki, prioritetlik təşkil etməlidir. Maraqlıdır, əgər Fransa Ermənistanın inkişafında maraqlıdırsa, niyə o yoxsul ölkəyə sərmayə qoymur, iqtisadi əlaqələri genişləndirmir? Biz görürük ki, son illər ərzində Fransanın siyasəti demək olar ki, konstruktivliyə doğru dəyişmədi və bugün artıq Fransa parlamentindəki fikirlərin, rəylərin bu istiqamətdə getməsi, yəni qeyri-ədalətli və eyni zamanda qeyri-peşəkar mən deyərdim istiqamətdə getməsi, məhz geosiyasi amillərin ön plana çıxması baxımından və eyni zamanda burada bir məqama da toxunmaq lazımdır ki, hətta geosiyasi amillər nöqteyi nəzərdən də bu yanaşma səhvdir. Çünki Azərbaycanla əməkdaşlıq bölgədəki konstruktiv inkişafla bağlı qərblə şərq arasındakı bir körpülərin məhz bizim bölgə vasitəsilə reallaşdırılması imkanları Fransanın daha konstruktiv mövqeyi tutmağa sövq etdirilməsinə şərait yaratmalıydı. Amma köhnə stereotiplər təəssüf ki, qərb diplomatiyasında da, qərb siyasi elitasında da, o cümlədən Fransada da biz bunu açıq şəkildə görürük. Göründüyü kimi, iqtisadi baxımdan Fransanın regionda əsas tərəfdaşı Azərbaycan olsa da, rəsmi Paris ölkəmizə qarşı qərəzli siyasətini davam etdirir. Səidə Bəkirqızı, Nilüfər Səlimova, Baku TV.